Ölkəmizdə Ramazan ayı təqvimi açıqlanıb, təqvimə əsasən Ramazan ayı aprelin 2-si başlayacaq. İlk Qədir gecəsi Ramazan ayının 18-dən 19-una keçən gecə, yəni aprelin 19-unda olacaq. 2-ci Qədir gecəsi aprelin 21-i, 3-üncüsü aprelinin 23-ündə və sonuncu Qədir gecəsi aprelinin 27-sində olacaq. Şəvval ayının 1-i mayın 2-sində Azərbaycan da Ramazan bayramı qeyd olunacaq. Qafqaz Misanmalları İdarəsinin Qazılar Şurasının Ramazan ayı ilə bağlı qəbul etdiyi fətva da bildirilib ki, Oruç ibadətinin mühüm amillərindən biri olan fitrə zəkatının vaxtı Ramazan ayının son günüdür. Qeyd olunub ki, Qazlar şurasının qənaətinə görə adam başına 10-15 manat fitrə zəkatının verilməsi məsləhət görülür. Fitrə canın sədaqəsidir və imkanı olan müsəlmanın ailəsinin hər bir üzvü üçün fitrə zəkatı çıxarması, imkansızlara ehtiyacı olan ailələrə verməsi vacibdir.